Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bu xəbəri yalnız xanımlar oxusun, Əbaki Metropoliteni ƏGS-cə qatar maşinisti olmaq istəyən, həmçinin qərar vermək üçün tərəddüd edən xanımlara yeni fürsət imkanı yaradır. Xanımların bu sahədə uğur qazanmasının mümkünlüyünün onların bu mənada kişilərdən geri qalmadığını bir daha əyani nümayiş etdirmək üçün Metropolitenin təlim tədris mərkəzində açıq qapı günü keçiriləcək. Açıq qapı günündə iştirak edəcək xanımlara Metropolitenlə bağlı ümumi məlumatları almaq, bir çox sahələrlə ətraflı tanış olmaq, ən əsası, mərkəzin əsas köşəsi olan qatar trenajoru barədə müfəssəl məlumat almaq imkanı yaradılacaq. İştirakçılara maşinist peşəsinin sirləri, iş rejimi barədə və digər faydalı məlumatlar təqdim ediləcək. Metropolitenin sahə üzrə rəhbər və mütəxəssis heyəti maraqlananlarla fikir mübadiləsi aparacaq və onların suallarını cavablandıracaq.